Ailə yalnız sevgi və mənəvi bağlar üzərində qurulmur. Onun möhkəm dayaqlarından biri də maliyyə sabitliyidir. Gündəlik həyatın ritmi, artan tələbatlar və gözlənilməz xərclər fonunda büdcənin düşünülmüş şəkildə idarə olunması ailə rifahının əsas təminatına çevrilir. Maddi resurslara məsuliyyətli yanaşma isə təkcə xərcləri nizamlamaq deyil, eyni zamanda gələcəyi planlamaq, təhlükəsizlik hissini qorumaq və ailə daxilində harmoniyanı möhkəmləndirmək deməkdir. Bu barədə sosioloq Elçin Bayramlı missiyaza danışır. Ailələrin sağlam formalaşmasında maddi gəlirlərin düzgün idarə olunmasının, xərclənməsinin çox böyük əhəmiyyətli rolu var. Bu ən vacib məsələdir. Ailə büdcələri bir ailənin yaşaması, sağlamlığı, uşaqların təhsili, özlərinin rahatlığı üçün əsas vacib məqamdır ki, bu büdcə necə formada idarə olunmalıdır. Elçin Bayramlının sözlərinə görə ailə büdcəsi ilk növbədə birgə müzakirə əsasında formalaşdırılmalıdır. Gəlir və xərclər ailə üzvlərinin qarşılıqlı razılığı ilə müəyyən edilməli, şəffaflıq və anlaşma qorunmalıdır. Bu yanaşma həm maliyyə intizamını gücləndirir, həm də ailə daxili narazılıqların qarşısını alır. Xərclərin planlaşdırılmasında prioritetlərin düzgün müəyyənləşdirilməsi əsas şərtdir. Bəzən birinci dərəcəli ehtiyaclar kənara qoyularaq dəbdəbə və göstəriş xarakterli xərclərə üstünlük verilir. Halbuki ilkin olaraq ailənin sağlamlığı, keyfiyyətli qidalanma, zəruri müalicə ehtiyacları, uşaqların təhsili və tərbiyəsi, eləcə də vacib geyim və məişət tələbatları təmin olunmalıdır. Yalnız bu ehtiyaclar ödənildikdən sonra qalan vəsait, istirahət və digər əlavə xərclərə yönəldilə bilər. Səmətli ailələrdə bu xərclər optimallaşmalıdır. Elə bir forma seçilməlidir ki, hətta bəzi ölkələrdə belə bir xərclər smetası tutulur. Aylıq bütün xərclər hesablanır minimum. Heç olmasa bir 10% maaşdan kənara qoyulur çətin vəziyyətlər üçün. Ehtiyat fonunda yığılır. Və yaxud çətin vəziyyət olmayacaq. İstirahətə getmək üçün hansısa bir ölkəyə filan. Aydın məsələdir ki, bu imkan olanda bunu eləmək lazımdır. Amma imkan yoxdursa, eybi yoxdur. Burada problem deyil. Əsas məsələ xərclərdir. İlahə Qəmbərli, Çingiz Abdullayev, Missiya TV.